Mövzumuz yerlik və təsirli halın formaları. Bir dəqiqə qapını örtün, bir dəqiqə səslər. Demək, ismin yerlik halı ilə təsirli halının ortaq cəhəti kimi nə götürə bilərik? Hər ikisinin iki forması var, müəyyən qeyri. Yerli halı müəyyən qeyri-müəyyən, təsirli halı müəyyən qeyri-müəyyən formaları var. Baxaq, müəyyən yerli halının şəkilçisi açıqca verilir, sözün içində açıqca verilir. Qanun və sualı kimin, nəyin, xarabı. Eyni hal müəyyən təsirli halda da var. Müəyyən təsirli halda da sözün içində şəkilçini açıqca verir. Sualı kimi, nəyi, xarabı. İndi baxın, bu ortaq cəhətə baxaq. Bax, adlı halında şəkilçisi yoxdur və nə sualına cavab verir. Qeyri-müəyyən yerli halında şəkilçisi yoxdur, sualı nə? Qeyri-müəyyən təsirli halında şəkilçisi yoxdur, sualı nə? Adlıq, qeyri-müəyyən yerlik, qeyri-müəyyən təsirli. Üçü üçün də ortaq cəhət şəkilçinin olmaması və nə sualına cavab verməsi. Bəs biz bunu necə seçək? O sözdə ki, şəkilçi yoxdur. O şey ki, bir tek nə sualına cavab verir? Mən nədən bilim ki, bu söz adlıqdır, yerlikdir, yoxsa qeyri-müəyyən təsirlidir? Mən nədən seçim? Gəlin bununla bağlı nümunələrə baxaq. Baxın, burada yeşil sözündən istifadə eləmişəm. Üçündə də yeşil sözü şəkilçisizdir. Diqqət edin, üçündə də şəkilçi yoxdur. İndi biz bunu nə bilək ki, hansı ismin hansı halında? Baxaq, yeşil taxtası. Bax, diqqət edin, yeşil sözündən sonra gələn isim mənsubiyyət tələb edir. Mənsubiyyət. Mən bunu müəyyən yerli hala çevirə bilərəm. Yeşil taxtası, yeşiyin taxtası. Şəkilçini bərpa edə bilirəm. Yeşil taxtası, yeşiyin taxtası. Və burada yerli və mənsubluq məzmunu açıqca özünü göstərir. Yeşiyin taxtası, yerli üstəgəl mənsubiyyət. Yerli hamı tələb etdiyi şəkilçi mənsubiyyət. Yerindədir. İkinci baxaq. Mən yeşil aldım, yeşiyi aldım. Mən şəkilçini bərpa edə bilərəm. Mən yeşiyi aldım. Şəkilçini bərpa eləsəm, burada kirliyə keçməlidir. Çünki sahib olanda kirliyə izləməsi başlayır. Yeşiyi aldım, yeşiyi aldım. Demək, qeyri-müəyyən yerlik tapmaq üçün onu müəyyənə çevirə bilərik və ya bu sözdən sonra gələn sözə mütləq diqqət edirsiniz. Mənsubiyyət tələb edirsə qeyri-müəyyən. Sonra, təsirli hal şəkilçisini bərpa edə bilərəmsə, demək bu təsirli haldadır. Və ya təsirli halın 3 seçmə yolu deyil. Nədən bilərik ki, söz təsirli haldadır, qeyri-müəyyən təsirli. 1. Xəyalən şəkilçini artır. Artıra bildim. Mən yeşiyi aldım, mən yeşiyi aldım. Mən bağçaya gül əkdim, bağçaya gülü əkdim. Görürsünüz, rahatlıqla bərpa edə bilərəm. İkinci bir üsul. Şəkilçisiz sözün qabağına, məsələn, yeşil sözün qabağına olba əvəzliyə əlavə edin. Xəyalən beyninizdə olba əlavə edin. Məsələn, tutaq ki, bu əvəzliyini əlavə edin, işarə əvəzliyə əlavə edin. Məsələn, tutaq ki, şəkilçi yoxdur. Əlimdə bütün markerdir, fəhlə əlimə oxşuyur. Müəllimə fəhlənin fərqi yoxdur. Baxın, mən bu yeşiyi aldım. Şəkilçi yoxdur, deyil mi uşaqlar? Şəkilçi yoxdur. Mən bu yeşik aldım deyə bilmərəm. Mən bura əvəzlik qoyam da istər-istəməz məndən şəkilçi tələb edir. Mən yeşik aldım. Mən bu yeşiyi aldım. Əvəzlik qoyanda əgər şəkilçi tələb eləyirsə, demək, yeşil sözü adlı halda deyil, qeyri-müəyyən təsirli haldadır. Üçüncü bir seçmək yolu, onu neydir? Demək, qeyri-müəyyən təsirli halda olan sözün yeri sabitdir. Yeri sabitdir nə deməkdir? Qeyri-müəyyən təsirli halda olan söz, cümlə əzmi xəbər. Xəbərin yanında olur. Yeri buradır. Xəbərin yanında. Mən bunu xəbərin yanından ayırsam, nə baş verər? Nə baş verər? Müəyyən təsirli hala çevrilir. Gəlin yerini dəyişək. Yeşil sözlə mən sözün yerini dəyişək. Yeşil mən aldım deyə bilmərik. Məcburam şəkilçini ora qoyam. Yeşili mən aldım.
Yeşiyi mən aldım. Görürsünüz, qeyri-müəyyən təsirli halı xəbəri ilə uzaqlaşdıran kimi müəyyən təsirli hala çevrilir. Bu yolunu da tapa bilərsiniz ki, yəni yeşik sözü adlı haldadır, yoxsa qeyri-müəyyən təsirli haldadır. Demək, 3 yol dedim. Ya ora xəyalən işarə əvəzliyi əlavə elə, o bu əvəzliyi, ya da xəbəri yanından ayır, ya da elə xəyalən də iş şəkilsi artıra bilərsən. Mən yeşik aldım, mən yeşiyi aldım. Sonra gəldik. İndi bura bax, yeşik ağır idi. Nə ağır idi? Nə ağır idi? Yeşik. Mən bunun qabağına işarə əvəzliyi artıraq. Bax, burada işarə əvəzliyi artırım. Burada işarə əvəzliyi artırım. Fərqə baxın. Deyirəm, yeşik ağır idi. Bu yeşik ağır idi. İşarə əvəzliyini qoydum. Mənə şəkilçi istəmədi. İstəmədi çünki o adlı haldadır. Amma bu cümlədə mən bu yeşik aldım artıq deyə bilmərəm. Mən bu yeşiyi aldım. Bu yeşiyi aldım. Yəni, o bu əvəzliyi qoyanda. Yəni, sən bilməzsən ki, o söz adlı haldadır, yoxsa qeyri-müəyyən təsirli haldadır. Bilmək istəyirsən, eləmi? Lap yaxşı. Əvvəlində o bu əvəzliyi artır. Şəkilçi istəsə təsirli haldadır, istəməsə adlı haldadır. Qeyri-müəyyən yerli halı. Baxın, biz burada qeyri-müəyyən yerli halı müəyyənləşdirdik. Yeşik taxtası, yeşiyin taxtası. İndi sual. Bütün qeyri-müəyyən, bax, bütün qeyri-müəyyən təsirli halda olan sözləri müəyyənləşdirə bilərəm. Bəs bütün qeyri-müəyyən yerli halda olan sözləri müəyyən yerli hala çevirə bilərəmmi? Cavab, xeyr. Bunu hamısı da eləmək mümkündür. Xüsusilə harada? Mürəkkəb adlarda. Mürəkkəb adların çoxsu qeyri-müəyyən yerli halda olur. Birinci tərəf qeyri-müəyyən yerli halda olur. Məsələn, deyirəm, Xəzər dənizi. Xəzər dənizi. Bax, Xəzər sözü adlı halda deyil uşaqlar. Xəzər. Özündən sonra gələn dəniz sözü mənsubiyyət qəbul edir. Bu mənsubiyyəti mən görməzdən gələ bilmərəm. Bu mənsubiyyəti nə tələb edir? Yerli hal. Xəzər dənizi. Xəzərin dənizi artıq deyilmir. Bakı şəhəri, Bakının şəhəri. Riyaziyyat dərsi. Riyaziyyatın dərsi olmur. Azadlıq meydanı, azadlığın meydanı alınmır. Bu mürəkkəbat formasında olanlar həmin qeyri-müəyyən, yəni hallar müəyyən çevirmək olmur. Mənasız, məntiqsiz çıxır. Çevirə bilməsəm də mən burada Xəzər sözünə adlıq deyə bilmərəm. Çünki mənsubiyyəti adlıq hal tələb eləmir. Mənsubiyyəti yerli hal tələb edir. Aydındır mı? Sonra bununla bağlı testdə nə düşür? Deməkdir ki, insan anlayışı bildirən isimlər bilirik ki, kim sualına cavab verir? Kim? Deyir ki, insan anlayışı bildirən isim nə vaxt nə sualına cavab verə bilər? Nə vaxt? Cavab qeyri-müəyyən təsirli halda. Niyə? Mən tutaq ki, bir insan anlayışı bildirən sözü müğənni, həkim, müəllim, insan anlayışı. Tələbə, məsələn, şagird. Bunu qeyri-müəyyən təsirli halda işlətmək istəyirəm. Mən cümlədə işlədirəm də. Qeyri-müəyyən təsirli halın bu sualdan başqa sualı yoxdur. Qeyri-müəyyən təsirli halda insan anlayışı bildirən sözlər belə nə sualına cavab verməyə məcburdur. Məsələn, nümunə. Deyirəm, xəstəyə həkim çağırdılar. Bu cümləmin mübtədasını mən gizlətmişəm. Çağırdılar, baxın, cəmdədir. Həkimi sən mübtəda götürə bilməzsən. Həkimi sən adlı hal götürə bilməzsən. Çağırdılar elə. Kim çağırdı? Mübtədanı bərpa eləsən onlar. Onlar çağırdılar. Demək istədiyim odur, həkimi yanlışlıqla mübtəda götürmə. Onlar çağırdılar. İndi, onlar xəstəyə nə çağırdılar? Nə? Mən məcburam buna sual verirəm. Çünki qeyri-müəyyən təsirli olur. Şəkilçini bərpa etsən. Onlar xəstəyə həkimi çağırdılar desəm, və ya evə həkimi çağırdılar desəm, mən bura artıq kimi sualını ürəklə verə bilərəm. Kimi? Çünki şəkilçini açıqca vermişəm. Kimi çağırdılar? Həkimi. Amma burada şəkilçini açıq verməmişəmsə, müəyyən yox. Qeyri-müəyyən haldadırsa, mən məcburam buna sual verirəm. Səhnəyə müğənni dəvət etdilər.
sualdır. Səhnəyə müğənnini dəvət etdilər. Müğənnini. İndi müğənnini şəkilçini gizlədirəm. Səhnəyə müğənni dəvət etdilər. Onlar dəvət etdilər. Mənim müddəadam onlardır. Gizlədirəm onları. Burada müğənni sözü qeyri-müəyyən təsir yaratır. Və nə suallar? Səhnəyə nə çağırırlar? Sonra testə düşənlərdən deyirəm. Universitet tələbə qəbul edir. Mən xəyalən şəkilçi qoya bilərəm. Universitet tələbəni qəbul edir. Əgər orada olsaydı ki, universitet tələbəni qəbul edir, onda mən deyirəm, universitet kimi qəbul edir, kimi. İndi şəkilçini gizlədirəm. Universitet tələbə qəbul edir. Artıq mən orada kimi sualını verə bilmərəm. Şəkilçi yoxdur axı. Məcburam qeyri-müəyyən təsirli hallarda. Ora nə sual verir? Universitet nə qəbul edir? Nə toplu testində var bu? Tələbə qəbul edir. Nə? Bu qədər. Deməli, nə sualınız olsa mesaj bölməsinə yazarsınız.